Sirlər zirvəsində, macəra ruhu uzaq dağların qoynunda illərin sükutuna qarışan qədim bir diyar var idi. Bu diyarın daşla örtülmüş dar küçələrində hər küncdə əsrlərin izləri, nəsillərin nağılları və unudulmuş xatirələr sanki canlanırdı. O yerlərdə insanın qəlbində doğan sirlər, ürəyin dərinliyində gizlənən arzular və sevginin, ümidin əbədi işığı mövcud idi. İşte bu sirli diyarın ürəyində yaşayan gənc bir macəraçı, Elxan, həyatın əsl mənasını tapmaq və itirilmiş sirlərin ardınca getmək üçün yola çıxmağa qərar verdi. Elxanın uşaqlığı dağın ətəyində yerləşən kiçik bir kənddə keçdi. Ulduzlarla bəzənmiş səma, hər axşam odun sobasının ətrafında toplaşan ailə üzvlərinin danışdığı qədim nağıllar, kəndin yaşlılarının dilindən çıxan hikmət dolu sözlər onun ruhuna dərin izlər buraxmışdı. Hər kəsin içində, qəlbin dərinliyində eşidilən bir səs var, o səs sənə keçmişin dərslərini və gələcəyin ümidini bildirər, deyərdi nənəsi. Elxan bu sözləri ürəyində daşıyaraq, həmişə öz içində yanan işığı, sanki əbədi bir melodiyanı eşitmək arzusu ilə böyüdü. Bir payız səhəri, yarpaqların saralaraq yerə düşdüyü, küləyin sanki uzaq xatirələri pıçıldadığı soyuq bir gündən Elxan qərara gəldi. Artıq mən öz hissəsimi tapmaq, həyatın əsl mənasını öyrənmək və unudulmuş sirlərin ardınca getmək istəyirəm. O, kəndin dar küçəsindən çıxıb, heç kimin addım basmadığı tozlu yolları izləməyə başladı. Hər addımında dağların zirvələrindən süzülən günəş şüaları, meşələrin dərinliyində əks olunan sirlər və çayların sakit axışı ona keçmişin və gələcəyin notlarını çatdırırdı. Yol boyu, Elxan ətrafındakı təbiətin hər bir detayı ilə danışırdı. Dağların sərt qayalıqları, geniş meşələrin arasında gizlənmiş axar çaylar, kəpənəklərin rəqs etdiyi çiçəkli düzənliklər sanki bir orkestrin notları kimi ona həyatın incə melodiyasını bəxş edirdi. O, hər damcı suyun, hər yarpaq xışıltısının içində öz səsini tapır, qəlbinin eşidilməmiş sirlərini axtarırdı. Hər kədər, hər itki və hər sevinc, bunlar sənin ruhunun qanadlarıdır, deyərək özünə söz verir, yola davam edirdi. Bir neçə saatlıq səyahətdən sonra Elxan uzun müddətdir qulağına toxunmamış qədim bir qapı ilə qarşılaşdı. Qapı incə oyma naxışlarla bəzədilmiş, üzərində illərin tozunu daşıyan daşlardan tikilmişdi. O, qapının qarşısında bir an dayanıb düşündü. Bu qapının arxasında nələr gizlənir? Ola bilsin ki, burası mənim axtardığım sirlərin, həyatın əsl mənasının qapısıdır. Qapıya yaxınlaşaraq əlini uzatdı və ağır qapı səsi ilə açıldı. Qapının arxasından min illərin xatirələri, unudulmuş nağıllar və kədərli, lakin ümid dolu hekayələr bir anda ona doğru axmağa başladı. Qapının arxasında yerləşən məkan çoxdan unudulmuş bir qalaya bənzəyirdi. Qalanın divarlarında zamanın izi var idi, hər daş, hər künc, hər oyma işində nəsillərin öyrətdiyi hikmət əks olunurdu. Elxan qalanın içəri addımlayarkən, sükut içində keçmişin səsini, sevinclərin və kədərin bir-birinə qarışdığı bir nağılın notlarını eşitdi. Qalanın dar koridorlarında addımlayırkən o, hər otaqda nəsillərin danışdığı, sevgi, inam və ümidlə dolu sözləri tapdı. Bir otağın küncündə tozlanmış bir masa üzərində yerləşən böyük bir dəftər diqqətini çəkdi. Dəftərin səhifələri saralmış, lakin hər kəlməsi sanki qəlbin dərinliyindən gələn bir melodiyanı söyləyirdi. Elxan dəftəri açdı və içində aşağıdakı sətirləri oxudu. Qəlbin səsini eşit, çünki o, sənin ən dərin sirrini, həyatın əsl mənasını və gələcək ümidlərini daşıyır. Hər kədər, hər itki, bunlar ruhunun qanadlarıdır. Onları qucaqlayıb, hər anı yaşa, çünki həyat sənə yenidən doğmağın və ümidlə irəliləməyin imkanını verir. Bu sözlər Elxanın ruhunu dərindən titrətdi. O, anladı ki, həyatın sirri yalnız xarici hadisələrdə deyil, insanın öz içində gizlidir. Hər kədərin, hər itkinin və hər sevincin arxasında bir dərs, bir hikmət var idi. Qalanın otaqlarında, divarlarda və dəftərin hər sətirində keçmişin, nəsillərin və ailəsinin sirlərini tapdığı bu sirlər ona öz içindəki səsi tapmaq və həyatın əsl mənasını dərk etmək üçün lazım olan ilhamı bəxş edirdi. Günlər keçdikcə Elxan qalada keçirdiyi zaman ərzində topladığı bilikləri və sirləri özündə cəmləşdirdi. O, artıq yalnız öz hissəsini eşitməkdən çox, bu sirləri, keçmişin hikmətini və gələcəyin ümidini insanlarla paylaşmaq arzusunu da tapdı. Qalanın divarlarında yazılmış nağılları, oyma işlərində gizlənmiş simvolları və dəftərdəki hikmət dolu sətirləri ürəyinə mənimsəyərək kəndə qayıtdı. Kəndə qayıtdığı zaman Elxanın üzündə dəyişiklik, gözlərində isə dərindən bir inam parıldayırdı. Kəndin yaşlıları, gəncləri və uşaqları onun səyahətindən, tapdıqlarından və öz hissəsinin eşidilməsindən danışan sözlərini maraqla dinlədilər.
Gecə vaxtı kənd meydanında toplaşan insanlar odun sobasının ətrafında oturub, Elxanın qalada tapdığı sirləri, eşitdiyi hikmət dolu nağılları və öz qəlbindəki səsi necə tapdığını müzakirə edirdilər. O, insanlara deyirdi: "Əziz dostlar, hər kəsin içində eşidilən o səs həyatın əsl sirridir. Hər kədərin, hər itkinin arxasında bir ümid var. Biz yalnız öz içimizdəki səsi dinləsək, keçmişin hikmətini anlaya və gələcəyə doğru ümidlə addımlaya bilərik. Həyat hər an bizə yeni bir başlanğıc verir, hər qaranlıq gecənin sonunda parlaq bir günəş doğur." Bu sözlər kəndin hər küncündə dərin izlər buraxdı. İnsanlar artıq yalnız gündəlik həyatın sıxıntısına qapılmır, öz içlərindəki səsi tapmaq, keçmişin dərslərini mənimsəmək və gələcək üçün ümid dolu addımlar atmaq üçün yeni yollar axtarırdılar. Gecələr ulduzların parlaqlığı altında kəndin dar küçələrində toplaşan sakinlər bir-biri ilə keçmişin, xatirələrin və ümid dolu arzuların hekayələrini bölüşürdülər. Elxanın səyahəti ona yalnız qalada tapdığı sirləri gətirmədi, həm də öz ruhunun dərinliyini kəşf etməyə imkan yaratdı. O, kəndin ətrafında dar yolları, meşələri və çayları yenidən gəzdikcə hər bir addımında öz hissəsinin daha da gücləndiyini, ruhunun hər kəsə ilham verən bir melodiyaya çevrildiyini hiss edirdi. O, öz içindəki səsi tapdıqca həyatın bütün rənglərini, hər kədərin, hər sevincin və hər itkinin bir-biri ilə necə ahəngdar birləşdiyini öyrəndi. Bir neçə ay ərzində Elxan öz tapdıqlarının qalada və kəndin digər gizli künclərində eşitdiyi sirləri, nəsillərin ötürdüyü nağılları və öz səyahətinin dərslərini bir kitab halına gətirməyə qərar verdi. O, Sirlər Zirvəsində, Macəra Ruhu adını verdiyi bu əsərdən öz tapdıqlarını və insanın öz içindəki səsi necə eşitdiyini izah edərək, hər kəsə həyatın əsl mənasını tapmağın yolunu göstərmək istəyirdi. Kitab nəşr olunanda kənddə və ətraf bölgələrdə böyük maraq oyandı. İnsanlar kitabın hər səhifəsində öz həyatlarından bir parça tapır, keçmişin hikmətini, sarsılmaz ümidin işığını hiss edirdilər. Gecə vaxtı ulduzların altında toplaşan sakinlər kitabın sətirləri ətrafında uzun-uzun söhbətlər edərək öz hissəsini tapmaq üçün yeni yollar axtarırdılar. Elxanın və onun kitabının verdiyi dərs yalnız onun şəxsi səyahətini əks etdirmirdi, o, hər birimizin öz içimizdə daşıdığımız, bəzən susqun, bəzən coşqun olan o səsi eşitmək, həyatın hər anını dərin və mənalı yaşamaq haqqındadır. Hər kəs qaranlıq gecələrin sonunda ulduzların parlaqlığı altında öz qəlbində doğan o işığı, sevgi və inamı hiss edərək həyatın bütün çətinliklərini aşır, yeni başlanğıclara addım atırdı. Beləliklə, Sirlər Zirvəsində Macəra Ruhu adlı bu nağıl Elxanın səyahətindən başlayaraq kəndin hər küncündə yaşayan insanların qəlbində əbədi izlər buraxdı. Hər kəs öz içindəki səsi eşidərək həyatın hər anında sevgi, inam və ümidlə dolu yeni yollar açdı. Həyatın ən böyük sirri, qəlbin səsidir. Biz yalnız ona qulaq asdıqca, keçmişin hikmətindən və gələcəyin ümidindən ilham alır, hər çətinliyi aşaraq öz nağılımızı yarada bilirik. Bu macəra dolu səyahət, qaranlıq gecələrin sonunda açılan qapılar, illərin tozunu üzərində daşıyan daş divarlar, qalaların sükut dolu otaqları və ulduzların parlaqlığı ilə bizə xatırladır. Hər kədərin, hər itkinin arxasında yeni bir başlanğıc var. Biz öz içimizdəki səsi dinləyərək həyatın bütün rənglərini, hər duyğunun notlarını birləşdirir və əbədi bir melodiyaya çevrilirik. İndi kəndin dar küçələrindən, meşələrin dərinliyindən və qalaların sükutlu otaqlarından gələn hər bir səs, insan qəlblərində parlayan bir işıq kimi, hər kədərin arxasında gizlənən ümidin, sevginin və inamın rəmzidir. Biz hər an öz hissəsimizi eşidərək həyatın sirrini anlamağa, keçmişin dərslərini mənimsəməyə və gələcəyə doğru ümidlə addım atmağa davam edirik. Beləliklə, Sirlər Zirvəsində Macəra Ruhu adlı bu hekayə yalnız Elxanın deyil, hər birimizin öz içində axtardığı, tapdığı və inkişaf etdirdiyi o səsi, həyatın, sevginin və ümidin əbədi melodiyasını ifadə edir. Hər kəs qaranlıq gecələrin sonunda ulduzların parlaqlığı altında öz ürəyindəki səsi eşidərək həyatın əsl mənasını tapacaq, hər çətinlik və kədərin arxasında gizlənən ümid dolu yeni səhifələr yazacaq. Bu macəra dolu yolçuluq bizə göstərir ki, həyatın ən böyük sərvəti xarici dünyada deyil, öz içimizdə, qəlbimizin dərinliyində gizlidir. Hər an eşidilən o səs, hər duyğunun, hər kədərin və hər sevincin bir-biri ilə ahəngdar birləşdiyi əbədi nağılımızdır. Biz hər kəs ürəyimizin səsini dinləyərək həyatın hər anını dərin və mənalı yaşamağa davam edək, çünki hər itki, hər kədər, hər sevinc, bunlar bizim ruhumuzun qanadlarıdır və biz onlarla birlikdə yüksəlirik. Gələcəyə doğru ümid dolu addımlar atırıq. Hekayəmiz buradan başlayır və hər kəsin qəlbində öz əksini taparaq nəsillər boyu əbədi bir macəra və ümidin rəmzi olaraq yaşamağa davam edəcək.